Ananın göz yaşları və oğlun tövbəsi. Bir gənc günah bataqlığında idi. Günah işləməkdən çəkinmir, dünyaya dalmışdı. Onun anası isə hər dəfə ona nəsihət edirdi. Oğlum, Allahdan qorx, axirəti düşün, günahlardan dön. Lakin gənc anasının sözlərinə məhəl qoymurdu. Bir gün anası ona dedi, oğlum, sənin bu halın məni çox üzür. Əgər belə davam etsən, sənin üçün çox qorxuram. Gənc isə anasına sərt bir cavab verirdi. Ana, məni rahat burax. Hər kəs öz yolunu seçir. Anası göz yaşları ilə ona baxıb dedi, oğlum, əgər sən mənim sözlərimi dinləmirsənsə, heç olmasa bir xahişimi yerinə yetir. Gənc soruşdu, nə istəyirsən ana? Anası dedi, əgər məni sevirsənsə, onda mənim bir istəyimi qəbul et. Sabah sən öləndə səni diri-diri odda yandırmağımı və külünü göyə savurmağımı vəsiyyət et. Gənc heyrətlə anasına baxıb və soruşdu, ana, bu nə sözdür? Anası göz yaşları içində cavab verdi. Oğlum, əgər sən dünyada Allahın əmrlərinə tabi olmursansa, axirətdə odun ən şiddətlisinə düçar olacaqsan. Əgər mən səni indi yandırsam, heç olmasa bu dünyada yanıb qutararsan. Lakin axirətdəki əzabdan qurtarmayacaqsan. Bu sözlər gəncin qəlbinə ox kimi sancıldı. Bir anlıq düşündü və anasının göz yaşlarına baxıb dedi, ana, sənin bu sözlərin məni yandırdı. Mən həqiqətən səni çox üzmüşəm və mən Allahın əzabına da dözə bilmərəm. Mən bu günümdən, bu halımdan tövbə edirəm. O gündən etibarən gənc tövbə etdi. İbadətlərə başladı və salih bir bəndə kimi yaşadı. Anası isə onun bu halını görüb şükür səzdəsinə qapandı və Allaha belə dua etdi. Ey Rəbbim, sənə şükürlər olsun ki, mənim oğlumu hidayətə yönəltdin. Bu rəvayət bizə valideynlərin duasının nə qədər təsirli olduğunu və anaların göz yaşlarının övlad üçün necə bir mərhəmət qapısı olduğunu bir daha göstərir. Onun üçün uca Allahdan deyib istəyirik ki, valideynlərimiz bizə mərhəmət etdiyi kimi, Allah da valideynlərimizə rəhm etsin, mərhəmət etsin. Amin.